الروح والراحة والفلج والفلاح والنجاة والبركة والعف والعافية والمعافاة والبشرى والنزر والرضا والقرب والقرابة والنصر والزفر والتمكين والسرور والمحبة من الله تبارك وتعالى. Yo, ne kadar şey saydı. Ruh, rahatlık, kurtuluş, nicat, bereket, bağışlanma, afiyet, müjde. Hamısını saymıram. Rıza, yani qurbet, yaxınlıq, qələbə, səbir, sevinç, şadlıq, Allah'dan məhəbbət, hamısını sayır. Bunlar nə idi? Peyğəmbər buyurur: "Ala mən əhəbbə Ali ibn Əbi Talib." Bunların hamısı Əlini sevənlər üçündür.